Dünyada qamış şəkəri ən çox Kuba, Braziliya, Hindistan və Meksikada. Şəkər çuğunduru isə əksər Avropa ölkələri, Şimali Amerika, Türkiyə, İran, İraq və Suriyada istehsal olunur. Şəkər istehsal edən bəzi ölkələrdə quraqlıq, daşqınların olması şəkər çuğundurunun və şəkər qamışının məhsuldarlığına ciddi zərbə vurub. Bunun nəticəsində dünya bazarında şəkərin qiymətində ciddi artım var. Bəs bu bahalaşma Azərbaycan bazarına təsir edəcəkmi? Millət vəkili, iqtisadçı ekspert Vüqar Bayramlı bildirir ki, ölkəmiz şəkərə olan ehtiyacının müəyyən hissəsini ithal hesabına ödəyir. Bu səbəbdən qiymət artımı gözləniləndi. Azərbaycan təbii ki, şəkər olan tələbin bir hissəsini ithal hesabına ödəyir. Çünki bütün hallarda nəzərə alsaq ki, şəkər çuğundurunun yetişdirilməsi yeni istiqamətdir. Bu kontekstdən Azərbaycan mərhələli şəkildə ithaldan asılılığı azaltmağa çalışan ölkələrdəndir. Təbii ki, dünya bazarında qiymətlərin artması ölkəyə ixal edilən şəkərin xərcinə də təsirsiz ötüşməyəcək. Amma yerli istehsal edilən şəkərin xərcində hələlik hər hansı bir ciddi dəyişiklər müşahidə olunmayıb. İqtisadçı ekspert Xalid Kərimlinin sözlərinə görə, ötən illə müqayisədə dünyada şəkərin qiymətində 7,7% artım var. Braziliya bilirik ki, dünya şəkər bazarında əsas ixracatçılardan biridir. Braziliya realının bahalaşmasıdır dollar qarşısında və bundan əlavə də gözlənilən məhsul qıtlığıdır Braziliyada və eyni zamanda da dünya əsas əmtəyə qiymətləri, enerji daşıyıcılarının olan neftin qiymətlərinin son aylar artmasıdır ki, bu ərzaq qiymətlərinə də yüksəldici təsir göstərir. İqtisadçı ekspert Rəşad Həsənov isə bildirir ki, Azərbaycan daxili bazarının şəkər istehlakında ithaldan təxminən 25% asılılığı var. Yerli istehsal tələbin 75%-ni kompensasiya edə bilir. Amma burada istehsal prosesində asıllıq daha kəskindir. Belə ki, şəkərin istehsalı üçün lazım olan xam mal baxımından Azərbaycanın özünü təmin etmə səviyyəsi cəmi 12%. Dövlət Statistika Komitəsinin məlumatına görə, 2021-ci ilin yanvar-may aylarında ölkədə 5,1 min hektar sahədə şəkər çuğunduru əkilib. Ötən ilin 5 ayında isə bu rəqəm 4,9 min hektar olub. Beləliklə, əkin 4% artıb. Turanə Tağızadə, Space Xəbər.